Bak gördüğünüz bu yolda kardeşler asfalttan gedir demek Abbas Müəllimcilin evine taraf. Bak gördüğünüz bu yol. Burada şey bildiği gördüğünüz gibi. Abbas Müəllimcilə taraf gedir. Buradan Əflan kardeşimiz gilə taraf gedən yoldur. Allah verdi Müəllimcilə gedən taraf yoldur. Bak burada şey bildiği. Burada şey bellənib bu yol. Gördüğünüz gibi çekirəm yolu. Bugünkü günə kimi Şamil kardeşimiz sağ olsun bütün açotu verir. Bunlar barada məlumat verir. Demek məlumatları verib 15.500'e namca yerleşir. Təqribi də dəqiq yanında deyil. 15.500 bugünkü günə qədər bax, yollarımıza maya qoyulub. 15.500. Məncə biraz da çoxdur, ama hələ haradasa yenə də bir 1000 manat, 1500 manat ola bilsin yenə də maya qoyulmalıdır ki, yollarımız tamamlansın. Demək olar tamamlanıb, ama 2 dənə küçəmiz qalıb, oranı da inşallah tamamlayacaq Allah'ın köməkliyinə. Bax, gördüyüz bu yolda, gəlir bax, Əflan qardaşımız gilə. Buraya çatmışıq, bax, bu Qılman qardaşımız gilin kələndidir, gördüyüz kimi. Bak, bu da gəlir Əflan qardaşımız gilin kələndinə qədər, bak gördüyüz kimi. Konuşurum sevim Mirzə Fəzbən. Bak, bu da dönür görürsünüz, bak gəldi. Mirzə Fəzbən qardaşımız gilin yoludur. Bak, bak bura qədər, bu da bu yolun axırıdır, gördüyüz kimi. Bura qədər yolumuz gəlib.